Neçə dəqiqədən sonra mən istəyəcəm ki, canlı ifa olsun. Okay. Ancaq indi növbəti mahnımız gəlsin, hansı olacaq? İcazənizlə. Biraz belə ritmik, biraz... Nəsib istəyərdim ki, öz repertuarımdan oxuyum bu mahnı. Bu mahnı, açıq desəm, radiolarda da çox gedir. Çox gözəl bir mahnıdır, Basanova stilində. Ayten İsmihanovadan gəlir bu gözəl mahnı. Hələ ki, öz mahnılarımdır, mən sonra... Gəlsin, gəlsin mahnımız. Olacaq. Get the...